Professor Novruz Allahverdiyev işlərinə 2000-dən çox elmi istinad edilən kompüter mühəndisidir. Novruz Allahverdiyev 1966-cı ildə indiki Azərbaycan Texniki Universitetinə daxil olub. Burada o kompüter mühəndisliyi üzrə təhsil alıb. Həmin vaxtlarda kompüter mühəndisliyi yeni bir sahə idi və əsasən bugünkü kompüterlərin ilk formaları üzərində qurulmuşdu. Universiteti bitirəndən sonra Novruz müəllim elmi işini davam etdirmək üçün Moskvaya gedir. 1976-79-cu illərdə Moskva Energetika İnstitutunda aspiranturada oxuyur və 1979-cu ildə namizədlik dissertasiyasını müdafiə edir. Mövzusu çox maraqlı idi. Çox mikroprosesorlu hesablama sistemi. Bu biraz çətin səslənir, amma sadə dillə desək, indiki, bugünkü superkompüterlərin əsasını təşkil edir. Yəni bir deyil, çox sayda kiçik prosesor eyni vaxtda işləyərək mürəkkəb hesablamaları daha tez yerinə yetirir. Onun layihəsi o qədər uğurlu olur ki, Hiperkub adlanan bu quruluş sonradan Amerikada da istifadə olunmağa başlanır. 1983-cü ildən Amerika Birləşmiş Ştatlarında istehsal edilən superkompüterlər də məhz onun ideyalarından yararlanırlar. Bu Azərbaycan elmi üçün çox böyük bir uğur idi. Novruz Allahverdiyev əvvəlcə Azərbaycanda, sonra isə uzun illər Türkiyədə çalışıb. O Konya şəhərindəki universitetdə kompüter mühəndisliyi kafedrasına rəhbərlik edib. Alimin elmi işləri əsasən süni intellekt və ekspert sistemləri ilə bağlı olub. Süni intellektin artıq nə demək olduğunu anlayırıq. Ekspert sistemləri isə xüsusi proqramlardır. Bu proqramlar məsələn həkim, mühəndis və ya məsləhətçi kimi qərar verməyə kömək edir. Novruz Allahverdiyev 10 kitab yazıb, 200-dən çox elmi məqaləsi çap olunub. Onun kitablarının bir hissəsi Türkiyədə nəşr edilib. Novruz müəllimin elmi işlərinə dünyanın müxtəlif yerlərində yüzlərlə alim istinad edib. Google Scholar adlı beynəlxalq elmi bazada onun işlərinə edilən istinadların sayı 2000-ə yaxınlaşıb. Professorun rəhbərliyi ilə onlarca magistr və doktorant yetişib. Onun tələbələri bugün dünyanın müxtəlif universitetlərində və elmi mərkəzlərində çalışır. Novruz Allahverdiyev həm Azərbaycan, həm də Türkiyə elmində iz qoymuş görkəmli alimlərdən biri olub. O sadəcə bir müəllim yox, həm də Azərbaycan elmini dünyada tanıdan bir alim kimi yadda qalıb. 93 FM